Esmer ve Kamil'in faciali hayatı. Çok soğudum. Onlar neleri itiraf edecek? Vüsal'ı evlatlığa götürmeyi isteyen aile bize danışa geldi. O aile ile bağlı hansı sirrin üstü açıldı? O vəziyyətdə uşaqla çıxa bilməz. Kemalənin qaynanası bizə danışa nələri itiraf etdi? Kemalə qısabıyı başqacıydı. Çəkiliş qrupumuz onun evində nələrlə qarşılaşdı? Kemalə öz evladlarına qovuşa biləcəkmi? 12 övladı olan balaş kişi niyə studiyamıza gəldi? Ona görə mən deyirəm ki, düşmandılar. Bütün bunlar bugün saat 16:10-da bizə danışda. Tamaşaçılar, hoş gördük sizi. Mən öncə istəyirəm ki, bütün tamaşaçılarımdan soruşam. Ekran qarşısındakıların səsini eşidə bilməyəcəyim, amma sizdən o cavabı almaq istəyirəm. Dünən sən axtarama baxdınız. Xoşunuza gəldi. Mən çox həyəcanlıydım. Öz də, deməli, mən yaxın dostlarımla birlikdə izlədim Səni Axtarıramı. İlk kərə, inanın mənə ki, əziz tamaşaçılar, sanki ilk günüydü Səni Axtarıram efirə çıxırdı. Çox həyəcanlıyam. Mənə o gözəl sevinci yaşadanlar. Və təbii ki, bərabər baxdıq. Çox gözəldi, sizin də xoşunuza gəldi. İlk vaxtlar, o vaxt yadınızda da Səni Axtarıma çıxırdı Şəfiqə xanım. 2010-2011-ci illər. Yadınızda düşdü də həmən. Yox, mən öz evimə qayıtmışam yenə. Mən sizlə idim. Xoş gəlmisiniz öz evinizə. Xoş gəlmisiniz öz evinizə. Doğrudur. Elə yəni, bil ki, 2010-2011-ci illəri xatırladı sə, həmən vaxtı. Xoş gedəm xanım, elə bil ki, ananın yeni uşağı dünyaya gəlirdi. Bax, elə təsirat bağışladı məndə. Bəli, bəli. Siz gördünüz, qayıtdınız. Yenidən elə verilişimiz elə sizin qayıtışınızla oldu efirdə. Çox təşəkkür edirəm. Gözəl zənglər, mesajlar, çiçəklər. Gecənin o saatında mənim evimə çox böyük gül dəstələri göndərənlər oldu. İnanın mənə ki, uzaq özə mən bağda yaşayıram. Mən gecə saat 2-də görürəm, qapı döyülür. Gecə 2-də mən Rusiyada yaşayan, Saratovda, konkret söyləyim ki, qoy bilsinlər, Saratovda, Tümendən, Rostovdan və Moskvadan dünən gecənin o saatında o gül dəstələrini mənə göndərib, düzdür, biraz qorxdum gecə qapı döyüləndə, amma nə yaxşı ki varsınız. Nə yaxşı ki varsınız. Bu dünyada puldan da, vardan da, dövlətdən də, görəvdən də üstün mənim üçün sizin sevginiz idi. Nəysə, çox həyəcanlıyam yenə də. Səni Axtarıram, bilirsiniz, mənim balam kimidir. Mən bir balamı, elə bil ki, mən balamı itirmişdim. Necə ki, itkini olanlar gəlir, Səni Axtarırama. Elə bil ki, mən balamı itirmişdim. Mənə dedilər ki, sənin balan tapılıbdır. Mən dünən ekranda özümü izləyərkən, Səni Axtarıramı izləyərkən, sanki kimsə, başqa bir xoş qədəm kimsə, mənə dedi ki, evladın tapılıb, buradadır. Özümü tapdım, əzizim. Təbrik edirəm. Və keçən 5-ci gün biz harada qalmışdıq? Vüsal, Kəmalə. Kəmalə övladlarını istəyir. Çox ağır vəziyyətdədir. Əməliyyat elədilər onu. Əməliyyatda qarnından bu qədər saplar çıxıbdı. Yəni, o barədə danışacaqam biraz sonra. Amma əziz tamaşaçılar, həqiqətən də, yəni, indi onun o tərəfini qoyuram bir kənara. Amma ananı baladan ayırmaq, körpə 3 yaşlı qızının həsrəti ilə yaşamaq çox çətindir. Keçən həftə, 5-ci gün biz harada qalmışdıq, xatırlatmamız var. İzləyək. Bu qadının demək olar ki, qarın nahiyyəsi hamısı bıçaq yaralarıdır, kəsikdir. Və çox böyük əziyyət çəkir və əl-axusus da uşaqlarına görə lap əziyyət çəkir. Qayın buna bu bıçaq zərbələrini yetizdirib. Bəs ər nə deyir? O vəziyyətdə uşaqla çıxa bilməz orada. Və məhkəməyə müraciət eləyəcəm və təcili surətdə bu məsələ həll olunacaq. Sizi eşidirəm, buyurun. Kəmalə haqqı sabıyı başqa cür.
Düzdür anam. Mən xahiş edirəm sizdən. Şəkrə xanıma dəvət edirəm evinə. Uşaqlar da evdədir. Anasını çağıracağım. Bu o qadın işkəncələrə məruz qalıbdı. Qadını kim döyüb? Anam, yox. Elə döyür. O ana saxlamadı uşaqları. Qabıl eləmişəm, saxlayıram. Mən onun uşaq, özü saat 9-da, səhər saat 9-da, iki oğlan uşağı ac çıxıb gedib, çıxıb gedib. Hara gedib? Ana gilə, ana gilə. Anası gilə gedibdi. Hə, amma ki, uşaqlar durublar acıq. Yemək vermişəm onları ki, amma... Yəni, indi siz o uşaqları Kəmalə xanımın əlindən almışsınız, almamışsınız? Almamışam, yox, sənə qurban olun. Əgər siz uşaqları gətirə bilirsinizsə, göndərin studiyaya, mən gözləyirəm o uşaqları. Onsuz da Şəfiqə xanım bu məsələ ilə bağlı çalışır, araşdırmalar gedir. Bizim telefonlarımız bir dəqiqə olsun belə dayanmayıbdır. İki gündür mən sizin yanınızdayım. Ya o sözlər, o şeylər mən sizdə gördüm. Təşəkkür eləmişsiniz, çox sağ olun. Bir nəfər xəttədir, Vüsal üçün zəng eləyir. Sizi dinləyirik. Öncə siz özünüzü təqdim edin. Kimsiniz, mən harada yaşayırsınız? Mən Göytərəm, Işıq Bəy kəndində yaşayıram, bacı. Dörd evladım var idi. Birin 21 yaşında nişanlı oğlumu maşın vurdu, öldürdü, qonşunun traktoru. İndi qızım köçüb, bir nəvəm var, iki dənə də oğlum var. Biri əsgər gedəcək noyabr ayında, biri də əsgərdən gəlib. Mən istəyərəm ki, boşluğu doldurmaq üçün evladı götürürüm. And olsun Allahıma, ev də keçirdirəm ona, torpaq da keçirdirəm onun adına. Pakizə xanım. Mən istəyirəm ki, uşaq mənə verəsə olsun. Vüsalın dayısı studiyadadır. Buyurun studiyaya. Yoxsa gəlmədi, qaçdı. Buyurun, gəlin, mikrofonu götürün. Vüsalı niyə qovmuşsunuz? Vüsal qovulmuyor. Vüsal özü qaçıb çıxıb gedib. Xoş gedəm xanım. Niyə qaçmışsan Vüsal? Bir iki dəfə döydülər mənə evdən, qaçdı döydülər mənə evdən. Üstümə şəl atdılar ki, 5 min getdilər bölməyə, həmən bu dayıdı da apardı nənəmlə mənə 30-cu bölməyə verdi ki, evdən 6 man pul olub, polislər məni tutmaq istəyir. Xoş qızaq xanım, o uşağı yalan deyir. Bir dəqiqə, gəlmişdin onu aparmağa. Mən belə bildim ki, siz mənə dediniz ki, mənim bacımın oğludur. Mənim bacı, bu adam gəlib sənə aparmağa deyir, bacımın oğludur, ona canım da qurban olsun. Mən istəmirəm elə daimi. Başınıza dönüm, ayağınızın altına. Necə yəni istəmirsən? Zulüm verirlər mənə o evdə. Allahım olsun, zulüm verirlər mənə deyirəm o evdə mənə. Bir dəqiqə. Heç ağlama, sən çıx studiyadan. Xoşqədəm xanım, ona sahib mən çıxacaqam dedi. Bu studiyaya gəldi, birinci gündə burada olacaq. Kamil və Əsmər. Nə baş verdi Əsmər? Çox xoş oldum. Əsmərin deyəcəkləri var. Kamilin deyəcəkləri var. Beşinci gün orada qalmışdıq. Əsmər və Kamil. Bir il dörd aydan sonra əsas tamaşaçılar Azərbaycana döndülər. Bugün studiyamızda olacaqlar. Nələr danışacaqlar? Bir il dörd ayda Türkiyədə başlarına nələr gəldi? Bir az sonra izləyəcəyik. Mən ona qədər istəyirəm ki, qonaqlarımızı təqdim edim. Çünki studiyamızın qonaqları var. Bugünkü müzakirələrdə bizlə bərabər iştirak edəcəklər. Biz, deməli, onlara da suallarımız var. Fikirləri çox önəmli olacaq bizim üçün. Elfira Qurbanova, sənəşünası üzrə fəlsəfə doktoru, dosent. Vasif Məhərrəmli, müğənni, alqışlayaq. Şəfiqə Nağıyeva, vəkil. Hacı Təyyar Hüseynli, ilahiyyatçı. Narınç Rüstəmova, psixoloq. Ona, yəni, mən bilmirəm, tarix deyim, tolik deyim. Tolik deyim, hamı onu tolik kimi tanıyır və tolik kimi sevir, prodüser. Xoş gəlmişsiniz. İnanın, Tolik, mən sənə təşəkkür edirəm. Hələ heç nə danışmayacaq, tamaşaçılar verilişin gedişində onu görəcəklər. Həqiqətən sən pamıq kimi türklər demiş, pamıq kimi, pamıq kimi ürəyə sahibsən. Dünəndən bu adam bəlkə 4 dəfə mənə zəng edib. 4 dəfə mənə zəng edib. Niyə, nə üçün? Bir az sonra biləcək tamaşaçılar. Mən istəyirəm ki, Vüsalı bura dəvət etmədən öncə
Kamil və Əsmərin xatırlatması var idi. Kamil və Əsmər kim idi, əziz tamaşaçılar? Bir il, dörd ay keçibdi. Mənim Sən Tək Deyilsən layihəmə gəlmişdilər, kömək istəyirdilər. Əsmər gəlinlik paltarı geyinib, özü yeriyərək gəzmək istədiyini, toy olmasını, qardaşının toyunda qol götürüb oynamaq istədiyini söyləmişdi mənə. Kamili yeriyə bilmədiyinə görə sevgilisi istədiyi qız atmışdı. Mən qalxacam ayağa, o qızın qarşısına keçib deyəcəm ki, mənəm, atdığın Kamil. O qısa xatırlatmanı izləyək. Əsmər və Kamil. Siz bu iki gənci mənim müəllifi olduğum Sən Tək Deyilsən verilişində görmüşdünüz. Ayrı-ayrı ailələrdən gəlsələr də əslində bu gənclər dərd ortağı idi. Hər ikisi də əlil arabası məhkumu idi. Hər ikisi də ümid yeri kimi Sən Tək Deyilsənə üst tutmuşdu. Bəli, zamanın sınağından çıxmadan tale yükündən boyunlarına eğmiş gənclərin həyat hekayəsi yüzlərlə insanı göz yaşına boğdu. Təkcə bu yox, əlil arabasına məhkum olunan Kamildən kimlər imtina etdi? Əsgərə gitməmişdən qabaq sevdiyim qız vardı. Əsgərdən gedib gələndən sonra, xəstə olduğumu biləndən sonra məni atdı. Nəysə, bunu efirə verməyəm. İstəmirəm, atam onu görsün, nəysə. Hələ Əsmər, mən onun yaxınlarının kimliyini öyrənərkən göz yaşlarımı tuta bilməmişdim. Aman Allahım, bu qədər zənginliyin içərisində bir insanı zəngin edəcək, puldan, paradan çox yüksəkdə olan insanlıq hissi, mərhəmət hissinin olmaması nə qədər də dəhşət idi. Amma nə yaxşı ki, yaxşı insanlar var. Nə yaxşı ki, bizi izləyən milyonların içərisindən mərhəmət hissinə sahib olan yüzlərlə zəng edən tamaşaçılarımız var idi. O tamaşaçılarımız ki, onlardan bəziləri Türkiyədə yaşayırdı. O tamaşaçılarımızdan ki, Əsmərin, Kamilin həyat hekayəsi onları da kədərləndirmişdi. Bəli, Əli bəyin bir zəngi, Əsmər və Kamilin məhv olmuş həyatına bir işıq kimi saçdı. O zəng, Əsmər və Kamilin Türkiyəyə getməsinə səbəb oldu. Çox sağ olsun bir türk qardaşımız, Türkiyədə böyük bir iş adamlarından biri olan Əli Albayraq, hər iki şəxsin müalicəsini öz üzərinə götürmüşdü. Bəli, dəyərli tamaşaçılar, o gündən düz bir il, 3 aya yaxın vaxt keçibdi. Bu bir il, 3 ayda mən onları heç vaxt tək qoymadım. Zəng etdim, yanlarına getdim, baş çəkdim. Həkimləri ilə bir-bir danışdım. Bəzən ağladım, bəzən az qala üsyan etdim. Bəzən onları qucaqlayıb, hər şey yaxşı olacaq dedim. İçimdə o inam hissi olmasa belə, hər şey yaxşı olacaqdı. Ümid sonda ölür, ümid varsa həyat var deyərək onlara təsəlli verdim. Bəli, o gündən düz bir il, 3 ay keçibdi. Bir il, 3 aydan sonra Əsmər və Kamil vətənə qayıtdılar. Hatırladınız da Elfira xanım, siz də bizim studiyamızın qonağı idiniz. Allah sizdən razı olsun. Cəmi gözəl insanlardan Allah razı olsun. Biraz sonra tamaşaçılar biləcək ki, onlar Azərbaycana necə qayıtdılar. Axı, onlar mənə söz vermişdir, əziz tamaşaçılar. Onlar mənə söz vermişdilər ki, bu studiyaya yeriyərək gəlmək istəyirlər. Bir ay öncə onlar, yəni biz tətildə idik. Avqust ayında biz qarşıladıq onları. Əsmər və Kamil hazırlanana qədər itkinlərimizlə bağlı məlumat verim.
Abdullayev Mikail Tahiroğlu 27-8. ay 2016. ilde 16-30'da evinden çıxıb geri qayıtmayıb. Oğuzun Xaçmaz kəndindəndir. Daha öncələrdə evdən çıxıb. 3 aydan sonra qayıdıb evə. Əliyev Ramal Fərman oğlu Rusiyanın İrkutsk vilayətində gənc Azərbaycanlı itkin düşüb. 1984-cü il təvəllüdlü Əliyev Ramal Fərmanoğlunun itkin düşməsi barədə polisə məlumat aprelin 23-ündə daxil olub. Onun qohumlarının sözlərinə görə işlədiyi mərkəzi bazara gedib və oradan evə qayıtmayıb. Hazır ki, vaxta dək onun harada olduğu məlum deyil. İtkin düşən şəxs qara gödəkcə, boz şalvar və qara rəngli dəri ayaqqabıda olubdu. İrkutsk vilayətində bizi izləyən dəyərli tamaşaçılarımız... Əliyev Ramal Fərmanoğlunun şəklini görürsünüz ekranda. Əgər bu şəxslə bağlı hər hansı bir məlumatınız varsa, qaynar xəttimizi xatırladıram. Ulduz 6677, 052-277-18-25 və 012-404-31-17 nömrəli telefonlarımıza zəng edə bilərsiniz. Rüfət Aslanov Əlişadoğlu axtarışdadır. Yaxınları onu axtarır. Aslanov Rüfət Əlişadoğlu şəklini görürsünüz ekrandadır. Əgər hər hansı bir məlumatınız varsa elə bu dəqiqə qaynar xəttimizə zəng edə bilərsiniz. Ekranda qaynar xəttimizin nömrələri gedir. Xahiş edirəm diqqətli olasınız. Elnur Hüseynov, İslamoğlu. Xəzər rayon Binə qəsəbəsi yeni masivində yaşayan ruhi əsəb xəstəsi olan 27-2. ay 1990-cı il təvəllüdlü Elnur Hüseynov İslamoğlu 13-8. ay 2016-cı il tarixdə yaşadığı evdə naməlum istiqamətə gedərək itkin düşmüşdü. Şəkil ekrandadır, diqqətlə baxın, xahiş edirəm. Və Vüsal, bizim anonsumuz var idi, izləyək anonsu. Vüsal'ı övladlığa götürmək istəyən ailə bizə danışa gəldi. O, ailə ilə bağlı hansı sirrin üstə açıldı? Az sonra bizə danışda. Və mən öncə deyim ki, Narınç xanım, bugün mənim sizə sürprizim var. Valla, mən açıq deyəcəm ki, inanmazdım ki, dəhşətdir. Deməli, Vasif müəllim. Mənim bacımın nəvəsi Narınç xanımın xəstəsi olubdu. O uşaq danışmırdı. Məndən xəbərsiz Narınç xanımın yanına düz bir il gediblər də, səhv eləmirəmsə. Bir il Narınç xanımın yanındadır və o uşaq danışır. Maşallah. Mən onu bilmirdim. Sizi bizim ekranda, efrimizdə görüb mənim bacımın qızı mənə zəng eləyib. Deyir ki, xoş gedəm, sən bilirsən, Vahidin həkimi kim olub, Vahidin psixologu kim olub, dedim, yox. Dedi, Narınç xanım, dedim, nə danışsan, mən səni başqa yerə göndərmişdim axı. Deyir, yox, ora getdik, pulu çox yüksək istədilər, bizim də imkanımız yoxdur, indi o pulu deyir, verə bilmədik, sənə söyləmədik. Gediblər Narınç xanımın yanına, amma deməyiblər ki, kimdir, nəçidir. Narınç xanım, deməli, pulsuz onları götürübdür, pulsuz götürübdür, baxmayaraq ki, yəni, pulsuz, yəni, Hər gələni pulsuz götürmək olmaz axı. Narınç xanım, sizə mən dərin təşəkkürümü bildirəm. Əgər icazə versəz, o uşaq bu studiyaya gələcəkdir. Bir az sonra sizə xüsusi təşəkkürümüzü bildirmək istəyirəm. Gözəl, gözəl. Yaxşı. Çox sağ olun. Doğrudan da bizim əslində münasibətimizin, o dostluğumuzun, yaxınlığımızın da elə mən orada mərdliyinizi gördüm. Bəlkə də bilə bilərdi, bəlkə bir zəng aça bilərdi. Bəli, mən zəng eləyə bilərdim. Bildirə bilərdik, amma doğrudan da bir gizli kəşfiyyat kimi gəlib yanımıza balacamız. Çox şükürlər ki, şəfasını tapır. İndi də davam edir onsuz da terapiyalar. Aydındır, Tolik. Vüsala görə mən sənə təşəkkür edirəm. Deyməz. Mənim ona bir sürprizim də olacaq. İndi Allah qoy, sözü gələndə studiya. Əsas, mən sizi gül gətirmişim, çünki ilk dəfədir verilişinizdəyəm, təzə verilişdir. Aynen, çox təşəkkür edirəm. Mən də ki, evdə gül əlindən. Hər zaman ki, kimi. Ailələri sevindirən bir insanı biz də bir balaca da olsa bir şey. Nə balaca? Bu mənim üçün böyük bir hədiyədir. Çünki siz Azərbaycan xalqı üçün çox önəm daşırsınız, bir aparıcı kimi, çünki illərlə... axtaran, gözü yolda olan insanları Allahın yanında ən böyük məkim sahablardan birinsiz görürsünüz. Biz tək yox, bizə yardım edən hər kəs o sabah onlarındır. Çox sağ olsunlar bizim komandamız. Çox sağ olsun onlar hər biri. Və mən Vüsalı bir az sonra studiyaya çağıracam, amma mən dayısını burada gözləyirəm. Mən özüm zəng etdim. Xahiş edirəm bizim əməkdaşlarımızdan ki, çünki çox önəmli bir hadisə var bugün Vüsalın həyatında. Siz bilirsiniz ki, Pakizə xanım zəng etdi. Oğlunu, 21 yaşlı gənc oğlunu itirən ana, Vüsal mənim
ölen oğluma oxşuyur. Onu övladlığa götürmek istəyirəm demişdi. Vüsal üçün yüzlərlə zəng gəldi əziz tamaşaçılar. Onlarla ailə onu övladlığa götürmək üçün bizim iki gündür ki telefonlarımız dayanmır. Xəzər televiziyasına, ailənizin kanalına gələnlərin sayı onlarladır. Mən fəxr edirəm ki, azərbaycanlıyam. Ona görə ki, mənim belə mərhəmətli millətim var. Mənim belə mərhəmətli millətim var. Sağ olun, var olun ki, siz Vüsala öz balanız kimi yanaşdınız. Və bugün Vüsalın həyatında çox önəmli bir hadisə baş verə bilər. Onun üçün onun yaxınlarından kiminsə bura gəlməsini istəyirəm. Əgər məni izləyirlərsə, döymüsünüz, işgəncələr vermişsiniz, anasından qalan o otağı belə onun əlindən almışsınız, qışın qış günündə küçələrə atmışsınız. Niyə axı, niyə? Səbəb nədir? Amma onların hamısını biz arxada qoyuruq. Bugün Vüsalın həyatında yeni bir səhifə açıla bilər. Xahiş edirəm o səhifənin açılması üçün. Ay, böyük dayı, mən sənə müraciət edirəm. Gəl bura, gözləyirəm. Gəl bura. Xoşqədəm xam, onlar gəlsə nə dəyişəcək ki? Onlar onsuz ona sahib çıxmalı. Nə dəyişəcək? Vermir, çıxmayacaqlar sahib. Yox, çıxmalar. İnanmırsınız Şəfiqə xanım? Çıxsaydılar polis demişkən, necə deyim, elə belə ayaqqabı ilə, yay ayaqqabısı ilə indi gəzməzdik ki o. Onlar bilirsiniz, efir qınağı başqadır, efirdə milyonlarla insan izləyir, ən baxımlı verişdir. Və onların ən azından qonşuları qınaq elədiyinə görə o indi dayıdır, gəlib bura ki, aparım onu evə, döyüm onu, deyim bir də çıxma efirə belə elə. O uşaq gördü sizə nədir, o deyir ki, yalvarıram sizə, görün uşaq necə qorxur ki, o burada, bax görürsünüz, qorxu baş, psixoloji təsir bir var, qışqırasan, bir də var, biz hamımız uşaqlıqda atamız vurub, nə bilim, tənbih eləyib, anamız oxlovla vurub məsəl üçün, amma görün o dayısı, ana döyür, ata döyür, dayı ananın qardaşıdır, onun öz evladı var. Bu uşağın da 16 yaş olsaydı, devlet heç icazə də almazdı, öz istədiyini bilirəm. Yox, Tolik, biz ömür boyu kimlərə qısınmışıq, öz yaxınlarımıza, öz qohumlarımıza. Amma məsələ ondandır ki, mən o dayının üzündə səmimiyyət görmədim. Şəfiq xanım. Dayı onu istəsəydi, Tolik, durardı, onu qucaqlayardı, bağrına basardı, deyərdi, gəl gedək evimizə, sən mənim bacımın yadigarsan, olmadı axı. Oturduğu yerdə elə oturdu, çıxdı, getdi. O, nə məhəbbətdir? Valla, bir Allah şahiddi ki, mən öz qardaşım uşaqlarından, bacım uşaqlarından öz evlatlarımın üzü istəyən böyülərdən. Elə olmalıdır, elə olmalıdır. Aralarında fərq görmürəm. Və belə bacım uşaqlarında, qardaşım uşaqlarında öz evladım qədər bilirəm. Mən belə düşünürəm, Allah. Elə olmalıdır, elə olmalıdır. Mən Vüsalın dayısına, böyük dayısına müraciət edirəm və deyirəm ki, sizi burada gözləyirik. Vüsalın həyatında açılacaq o yeni səhifədə siz də burada olun demək istəyirəm. Vüsal üçün ona yaxın ailəni dəvət etmişik bura. Vüsal onlardan hansını qəbul edəcəkdir? Bir az sonra biləcəksiniz və bu arada əziz tamaşaçılar, bizi izləyənlər, bax, açıq qapıdır sizin üçün. Gəlin bura, dərdinizi bizə danışın. Canlı-canlı efir saat 4-dən 7-yə kimi sizin ixtiyarınızdayıq. Elə bu dəqiqə, bu an bizə baxdığınız an çıxın və bura gəlin. Kəmalə, qaynanam uşaqlarım əlimdən alıb, ərim məni döyərək küçələrə salıb dedi. Gəldi bura, əməliyyat etdik. Çox, dediyim kimi, gərgin anlar yaşayır. İki gündür xəstəxanada və bugün Kəmalə, yenidən bizim studiyamızdadır. Kəmalə, buyur studiyaya. Mikrofonu götürün zəhmət olmasa. Kəmalə kim idi bizim xatırlatmamız varmı, Şahin? Aydındır. Amma yəni gedə bilər biz Kəmalənin görüntüləri getsin burada. Kəmalə nə baş verdi? Xəstəxanaya apardılar səni. Əməliyyat necə keçdi? Əməliyyat uğurlu keçdi. Niyə qarnında şiş yaranırdı? Qeyd edeyim ki, qaynı böyük işgəncələr veribdi. 9 bıçaq. 9 bıçaq yarası almışdı. 9 bıçaq yarası almışdı qadın. Əməliyyat olunubdur. Kimsə olmayıb əməliyyat zamanı yanında və qarnı o əməliyyatdan sonra şişməyə başlayırdı. Biz onu həkimə göndərdik, yoxlamalar oldu. Məlum oldu ki, qarnında nə qalıb? Qarnında saplar qalıb. Yaxşı əməliyyat eləmiyiblər. Aydındır. Deməli, belə, Kəmalə əməliyyat olundu. Mən təşəkkür edirəm onu əməliyyat edən həkimlərə. Minnətdaram burada. Burada görüntüləri də görürsünüz, orada əməliyyatdan sonra Kəmalənin görüntüləridir. Minnətdaram sizə, minnətdaram. Kəmalə, sən deyirsən ki, qaynanam uşaqlarımı mənə göstərmir. Bəli, biz də göndərdik.
biz istedik ki sənə kömək eləyək. Amma mənə burada tamaşaçıların içərisində səndən xahiş edirəm. Şəfiqə xanımla öncə deyim ki, mən dünən Maştağaya getmişdik. Bəli. Getdik, qaynananla görüşdük. Ona görə bu sual oradan çıxır o görüşdən sonra. Səmimisənmi? Həqiqətənmi? Həqiqətənmi Kemalə o qaynanan uşaqları sənin əlindən alıb və səni qovub? Həqiqətən o bilsə necə məndən alıb almaqla. O qoymadı. Yoldaşım da deyir ki, ayağını qoymasın həyətə. Nəyi qoymurdu Kemalə? Nəyi qoymurdu? Sənin uşağı ki, hansı uşağı özündən götürüb evdən çıxmışsan? Bir dənə qızı. Niyə sonra sənin anan qızı gətirib atıb qaynananın üstünə? Niyə? Mən də dedim ona ki, mən onda uşaq xəstəxanada idim. Anan baxa bilsin. Kemalə, telefonun var mı sənin? İndi hal-hazırda. Bəli. Yox. Necə yəni Kemalə yoxdur? Yox. Xəstəxanada telefonun var idi axı. Mən sənin əlində görmüşdüm telefonu. O sındı. Arda, nə vaxt sındı? Biz səni xəstəxanada qoyub gələndən sonra. Bir gün, iki gündür də səni qoymuşuq. Xəstəxanada niyə sınır ki telefon? Bilmirəm. Niyə görə sənin bütün telefonların sınır? Mən onu bilmirəm. Evdə də neçə dənə alıblar sənə sınıb. Uşaq doğularkən alınıb sınıb. Uşaq sındırıb məndə bir dənə. Hamı sınıb. Körpə uşaqla xəstəxanada edin. Uşaq yeni doğulmuşdu. Üç günlük uşaq telefonumu sındırdı. Reklamımız var. Əsmər və Kamilin faciəli həyatı. Çox pis oldum. Onlar nələr etiraf edəcək? Az sonra bizə danışda. Kemalə, uşağı özünüzdən götürmüşsünüz. Şəfqə xanım suallar verdi sizə. Ananızın evinə apardınız, qoydunuz. Aha, sonra? Oca, mən o evdə elə bir o qədər işgəncə görməkdən bezmişdim. Hə. Uşaq aparmış ananızın evinə. Anos niyə görə gətirib atdı qaynanozun üstünə? Dedim, mən baxa bilmərəm, yaşlıyam. Və qaynana yaşlı deyil. Siz o üç uşağa baxa biləsiniz? Uşaqları istəyirsiniz? İstəyirəm, amma indi hal-hazırdır. Harada baxım mən onlara? Yaxşı, bəs nə vaxt baxa bilərsiniz? Uşaqlar nə qədər gözləməlidirlər ki, siz onlara axır əvvəl baxa bilərsiniz? Nə qədər? Eviniz yox, işiniz yox, pulunuz yox, heç bir şəraitiniz yox, ancaq bir telefonunuz var. Mən Şəfiqə xanım, biz deməli əziz tamaşaçılar, getdik Şəfiqə xanımla birlikdə Kemalə xanımın qaynanası gilə getdik, izləyək. Annem için, onun için uşağı vardı. Görmek istiyorsan ananı, he? Görmek istiyorsan, aparaq ananın yanına. Ananın yanına aparaq seni. Kimizi de gören de değildi. Kızım, aparaq ananın yanına. Görün, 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 yanırdı kabağında, bakın. Anası bildiydi uşaqlar. Ana 2 saat saxladı, göndərdi üstümə. Mən də açdım qapını uşaqlara qabıl elədim. Dedim küçəyə atası döyürəm ki, heç kim onun əlindən uşağını almayıb. Səhər durub ana gilə gedib. Sonra bunlar da ana hələ olandan sonra uşaqlar getdi nənə gilə. Saat 8 idi, göndərdi üstümə. Mən də qoymadım küçədə, qabıl elədim. Qabıl eləməliyəm də, uşaqların evi var burada. Görüşməyə görüşdürərik, biz onu uşağı almamışıq əlindən, heç vaxt, heç vaxt almaram da. İntası, uşaqlar özlərini nə qərar verdilər, odur ki, var. Sen sevsin mi?
Esmer ve Kamil'in faciəli həyatı. Çox pis oldum. Onlar nələr etiraf edəcək? Az sonra bizə danışda. Vüsalı övladlığa götürmək istəyən ailə bizə danışa gəldi. O ailə ilə bağlı hansı sirrin üstü açıldı? Az sonra bizə danışda. Yaxşısan indi, Kemalə. Bir dəqiqə, əyləşin Elfir xanım, əyləşin. Sına qal bacı. Sən əməliyyat keçirmiş insansan. Otur biraz. Rehabilitasiya keçməlidir, o canının hayındadır bu dəqiqə. Onun canının hayına qalan var, nə də evlatlarını, nə də ömrünün gününü. Xoşqədəm xanımlar fikrini bildirir. Buyurun, buyurun. Bilirsiniz, bütün məsələlər insani dəyərləri mənəviyyatın olmamasından başlayır. Bütün xəstəliklərə gedən yolda mənəvi xəstəliklərdən başlayır. Mənə elə gəlir ki, insan sevərlilik, mehribançılığı böyük bir arzu kimi hər bir insana arzu eləmək lazımdır. O mehribançılıq arzularda qalır. Ananın balaya qayğısı, dayının bacı uşağına qayğısı dildə sözdə belə pafıslı səslənsə də, qayğı göstərmək üçün birinci könül lazımdır, ikinci pul. Maddiyyatla mənəviyyat. Bütün insanların qayğısız durumuna düşməyinə səbəbi onlara ya doğmalarından, ya ətrafdan diqqətsizlik, mənəvi, maddi baxımsızlıq yaradır. Yox, bir dəqiqə sakit, bir şey deyim ki, baxın, bunların evi var, biz getdik. Sadəcə olaraq o mənəvi dayaq ki var. Baxırsan, insanın hər şeyi var, amma mənəvi dayaq yoxdur. Baxırsan, yəni, mən onunla razıyam ki... Sizin fikrinizi mən Davis kimi demişəm ki, elə insanlar var ki, həyatda onun ya halaldan, ya haramdan qazandığı pulundan başqa heç nəyi yoxdur. Adamlığı yoxdur, insanlığı yoxdur. Bir dənə ancaq pulu, malı, sərvəti var, ondan da başın qatır. Yəni, bu gəlin, bu xanım azərbaycanlıdır. Və bunun kimi insanlara millətimiz çox mərhəmətli, qayğılı, duyğulu yanaşır. Yardımlaşmanı sevən millətik. Bu, yəni istisna mində, milyonda bir halda. Amma bir məsələ var ki, bu insan indi təzə cərrahə əməliyyatı keçirib. Buna rehabilitasiya lazımdır. İcazə verirsiniz, mən qaynananı studiyaya dəvət edeyim. Dəvət edeyim qaynananı, o yazığa səbir vermək lazımdır. Çünki bir tərəfli olmasın, məhələsən gəlir, ağlayır. Hamımız biz əslində bu bir pərtləri çıxardıb, bir pərdin üzərində istəmirik danışaq. Bu, ümumi qaynana, gəlin, baydeyin, övlad münasibətləri də əsanaşaçılar. Anaya gəlib, bu qız sığınıb, doğma anaya, övladını doğma ananın yanına gətirib, bu doğma ana, yaxşı qaynana pisidir, niyə övladına sahib çıxmayıb? Niyə bu qadını küçələrə atıb? Niyə 3 yaşlı uşağı aparıb qapıya atıb? Səbəbi iyrənc prinsipiallıqdır da. Səbəb prinsipiallıq deyil. Bizim analar istəmirlər, bəzən analar ki, ümumiyyətlə, qız geri qayıtsın. Yox. Ayıb bilirlər. Studiyaya, buyurun. Ayıb bilirlər. Budur səbəb, dərd budur. Nə baş verir? Yaxşı, bu qaynana. Qızı verirlər, atırlar qızı çox, bax, valideynlər. Sonra da deyir ki, döz, yaşa. Ailə qurur, öz istədiyi oğlana verir. Sonra dərd öz istədiyinə heç vermir. Ana, hər ana qucağını açmır qızına. Hər ana geri qarşılamır. Yox, Şəfqə xanım, mən razı deyirəm. Yox, bir dədəkə, Şəfqə xanım, məni dinləyəcəm, mən dinləyəcəm. Mən bir məsələnin üstündə dayanıram ki, gəlin bunları eyniləşdirməyək. Gəlin bu ailədə nələr baş verir, ona başqa cür yanaşaq. Bu ailədə elə deyil ki, ana düzələr. Və digər ailələrdə baş verməməsi üçün bugün çox ciddi bir müzakirə ehtiyac var. Mənə elə gəlir ki, yəni ana da, qaynana da eyni statuslu, yaşlı, başlı insanlardır. Tamamilə razıyam. Bunlar düşmən deyil, eyni millətdir, o da onun qızıdır. İslam dinində var ki, gəlini ilə qızına fərq qoyan, oğlu ilə kürəkənlə fərq qoyan insan ədalətsiz pis adamdır. O pis adamdır. Bir an razılaşmıyor ama, Xoşqədəm xanım, aparır uşağı özü ilə, bunu vurublar, düzdür, xəsarət alıb, uşağı aparıb özü ilə. Bunun anası uşağa aparatır qaynananın üstünə ki, mən o uşağa baxmayacağım. Yaxşı, bu qaynanan üstü, bəs ana, sən qızının bir körpəsini aparıb 3 yaşlı uşağa necə ata bilirsən? Alın mikrofonu, zəhmət olunur, mikrofonu görürüz. Amma reklamlarımız var, suallarımız olacaqdır. Reklamlar ayrılır, əziz tamaşaçılar. Nə baş verir? Reklamlardan sonra. Əsmər və Kamilin faciəli həyatı. Çox pis oldum. Onlar nələr etiraf edəcək? Az sonra bizə danışda.
Reklamlar bitti əziz tamaşaçılar, ama bu reklamlar müddətində belə, yani bizim ekspertlerimizin arasında belə, mən deyərdim ki, mübahisə oldu. Tartışmalar oldu. Yani nə baş verir? Niyə gəlin sizdən imtina edir? Niyə gəlin? Onu, bir gəlini niyə yola vermişsiniz? Qızınız var da sizin. Mikrofonu zəhmət olmasa. Bax, hə, bax sizin qızınız var, düzdür. Qızınız var, ailəlidir. Ailəlidir, mən istəmərəm də belə bir sizə, şey baş verir. Sizə mən qurban olum. Bəs bu qıza, bu üç nəvənin anasına niyə sahib çıxmırsınız? Çıxmağa yeri yoxdur. Əri də çıxmır. Əri bəxşləmir onu. Bildin? Yaxşı, bu uşaqları niyə göstərmirsən? Mən göstərərəm. Atası deyir ki, göstərmir. Yo, mən də deyir bilirsən ki... Bilirsən, heç göstərmədim. Dedim, o halda uşaqlar ananı görməsinlər. Baynıtsada. Bəli. Həyəcan keçirdərlər. O gündən ki, uşaqlar... Mən qaynatama baynıtsada zəmur. Bir saniyə, Kemalə xanım, bir danışaq. Bir saniyə. O halda ki, uşaqlar... O uşaqların görüntüləri, baxın bu körpə... Həyətə gəldilər. Ondan sonra uşaq gündüz də qapının sekretini vurur. Oğlunun biri. Qorxur. Ki anası gəlməsin. Bəli. Niyə? Deyir ki, oğrar bizi aparar. Yox, Xoşqədən xanım, sualı verdik də ona. Mən sual verdim uşaqlara ki, anınızı istəyirsiniz. İkisi də dedi ki, biz onu istəmirik. Şəfqə xanım, bir dəqiqə. Neçə yaş var uşaqların? Bir saniyə. 10 yaşından yuxarıdır. 12 yaşlı uşağa denən ki, sənə çörək verməyəcəyim, əgər sən deməsən ki, anamı istəmirəm. Xoşqədən xanım. Yox, birinin hətta 5-6 yaşı var. O normal bir şeydir. Öyrədə bilərlər. Ailə məcəlləsinin 52-ci maddəsinə əsasən uşağın rəyi nəzərə alınır. Biri neçə yaşında uşaq? Yaş yoxdur da bəyəm. Biri 12, biri 9, biri de 3. Böyüm. Baxın, xanım, mən həqiqətən şoxdayam. Yəni, Kemalə, sən deyirsən ki, qaynanam uşaqlarımı vermir. Buyur mikrofonu. Nə vermir? Bir saniyə. Biz tələb elədim uşaqlar? Nöş tələb elədim. Qaynatama dedim ki, mənə uşaqları getir gəl. Dedi ki, mən getir gələ bilmərəm. Yoldaşım qoymadı. Mən amma dünən istəyirdim aparım. Yenə qoymadım. Mən qaynatamı niyə qoymur? Bəs ailə məcəlləsində elə bir şey var ki, icazə verməsin ana ilə görüşsün. Yox, görüş ola bilər. Bir saniyə, yavaş-yavaş, bir-bir danışaq, bir-bir. Sizin övladlarınız nə qaynata, nə qaynana, nə ana, bizdən yüzü min olsun. Ana ilə balanın məhəbbəti, fitri, qandan, gendən gəlir. Bəli. Əgər ana o adama ana deyilir ki, o analıq missiyasını ürəkli eləsin ki, balalar da ona qarşılıq versin. Bəli. Məhəbbət. Eho kimi bir şeydir, verməsən almazsan. Ona görə o evlatlar səni bağlasan da orada qapıları açar, sənə gələr. Dövlətlə, dində sənə statü verir. Amma bugün övlətlər sənə gəlir. Bir saniyə. Onu uşaqları öyrədiblər. Yox, mən bir məsələni aydınlaşdırdım. Öyrədiblər. Bir saniyə, Şəfqə xanım, icazə verin. Bir-bir-bir, xahiş edirəm. Bir saniyə, mən öncə Tolik buyur, sonra Narış xanım. Xanım, bax, uşaqları istəyirsiniz. İndi rahat evdə yatırlar, azdan çoxdan yiyirlər. Evdə çörəkləri var. İndi uşaqları sizə versələr. Bu dəqiqə hara aparacaqsınız uşaqları? Necə dolandıracaqsınız? Nənə heç olmasa pensiya alır. Baba işləyir, ata işləyir, gətirir. Bilirsiniz ki, duz çörəyi deyilsələr, yatmağa evləri var. Həyətdədirlər, məktəbə gedir oğlan. Hara aparacaqsınız? Məştəqədə ev tutub yaşayacaqsınız uşaqlarına. Mən o maraqlıdır. Sizə mən bir şey deyim də. Sual verirsiniz, bu insan biçarə, bədbəxt bir insandır. Mən sizə bir dəqiqə üzr istəyirəm. Siz sual verirsiniz ki, harada? Bir dəqiqə anıya, bağları ilə ev düşmür. Düşür, bir dəqiqə, bunlar axı qeydiyyət. Niyə belə üçün adam? Bunlar ayrı bunlar axı, bunlar ayrı bunlar axı devlətlə. Yox, anı, ananı bayraqdan ayırmağa razısınız. Amma ki, evdən söhbət verir. Mən bayaq reklam arasında sual verdim xanıma. Xanım balalarına görə gedib. Amma anadan ayırmaq olar uşağı. Xanıma sual verdim bayaq reklamda. Gedib uşaqlarına görə qabuyan işləyəcək, ona bugün işdən təmin edəyə gedib işləsin. İşləyəcəksiniz xanım. Başqa nəşə işləmir. Bir saniyə. Burada belədir. Biz indi iki tərəf... Bizə ayz verir. Yavaş-yavaş, xahiş edirəm. Ayz verir, gün görünməyən tərəfləri çoxdur. Biz ancaq bu tərəfini görürük, bizə baxan tərəfini görürük. Amma durum nə olursa olsun, vəziyyət nə olursa olsun, mən sizin sözünü də tam razıyam ki, bu nə eləmiş o eləyirsə eləsin. Üzr istəyirəm. Amma üç balası var, o evin gəlin olub və orada onun payı var.
Vasil, bak o evde yaşamak istemiyor çünkü o evde rastlaştığı insan var, özünü de bilirsin. Neye göre münakişe olur? Hanım ona göre yaşamak istemiyor orada. Bilirsiniz de neye göre münakişe bu ailede baş verip ona göre o hanım o eve gitmeyi istemiyor. Şimdi gelmiyor, başka hukuklar var da. Her hukuklar o bütün mahkemeyi verip ev ailesi. O evde ona bıçak çekilipse. Bir saniye, hayş ederim. Bir saniye, bir saniye icazı verirsiniz. Baş Şefika Hanım da mende git diyor. 9 ve 12 yaşlı uşaqlar dedi ki anam istemiyorum. Bu uşaqlara psixoloji təsir edilə bilərmi? Bu cür ailədə böyüyən uşağın psixoloji durumu necədir? Ümumiyyətlə, uşaqların beyni süngərdir. Yəni, onu hansı tərəfə yönləndirəcəklərsə, nə göstərəcəklərsə, o olacaq. Yəni, bir mənalı biz durum uşağın rəyinə görə hansısa bir münasibətdən danışa bilmərik. Burada bir mənalı olaraq, əgər burada nənə uşaqları həqiqətən düşünürsə, başa düşürəm, laf, anam bu cür rifahı imkan vermir. Amma rifahı da Vasif mənim dedi, evi versin. Yaxşı. Geçsin, yaşasın. Hiç vermese de görüşmeye, gelmeye, görüştürsün. O sizin eviniz olabilir de o üç uşağı necə saxlayırsınız? Bir dənə de künç verə bilmirsiniz bu gəlinə. Yox. Birincisi, uşaqlarını sevən ana ancaq sağlam başla uşaqlarını düşünür. Bu bir. Neyin əməldir? Saxlamalıdır mı? Oturmalıdır mı? Neyi saxlamalıdır? Malamalıdır. Çox şey bilmirsin. Bu bir. Hanım bir də icazə deyir. Ay xanım, icazə deyir. Orada da qoymurdum biz danışaq. İkincisi, məsələ ondan ibarətdir ki, əgər uşaqlar 10 yaşından yuxarıdırsa, Azərbaycan Respublikası Ailə Məcəlləsinə 52-ci maddəsinə əsasən uşaqların fikrini nəzərə alınacaq. Uşaqlar da anadan yaxşı şey görməyiblər. Uşaqlar istəmədi orada ananı. Bəs bu bir dəyəcə. Şəfiqə xan, necə inanırsınız? Siz ona inanırsınız? Bəli, mən inanıram uşaqlara. Şəfiqə xan, mən inanmıram. Mən indi bir kəlmə söz deyim. Xanım deyir ki, ev məsələsi. Yenə də deyirəm, mülki məcəllənin 228-ci maddəsinə əsasən, əgər ev qaynata qaynananın adınadırsa, onun xüsusi mülküdürsə, gəlini oradan ev çatmır. Bax, bu da var. Bu da qanunlar özəlidir. Biz də çox xahiş edirəm xanım. Alim xanımımız, maşallah, profesor, böyük alim. Bir dənə söz deyim. Amma mənim dediyim sözlər belə də bütün insanlığa aid olan. Çalış bu həyatda zəif olma. Bu dəqiqə mən şəxsən, mən boyda ki, bir balaca özümü zəif salsam, nəyimi var alarlar əlimdən. Yəni, bir adam ki, zəif düşdü bu zamanədə, həyat özü səndən əyək usta dayanmaq tələb eləyir. Yox, belə bütün zəmanələrdə belə olubdur. Yəni, bu xanım bugünləri gücsüzdür. Güclü olmaq lazımdır. Gücsüzdür. Nöqsanı varsa da gücsüzdür, nöqsanı yoxdursa da gücsüzdür. Niyə nöqsan olmalıdır ki? Onun gücü yoxdur. Niyə nöqsan olmalıdır ki? Nöqsanı var, indi Allah uşaqları buradan bir yolu var bağışlanmaq üçün hər halda. Amma yenə zəifdir. Toplananların yerini dəyişəndə cəm dəyişmir, o zəifdir. Baxın, mən icazə verin. Xanım, uşaqları deyir, mənə göstərmirdik. Uşaqları bura gətirmişsiniz. Düzdür, buradadır. Ana indi uşaqlarla görüşəcəkdir. Əgər məhəbbət görünsə, nəsə aydınlaşacaq? Bəli, aydınlaşacaq. Psixologumuz da burada oturub, vəkil də buradadır. Amma mənə bir sual da vermək istəyirəm. Mən, bax, milyonların qarşısındasınız. Bir ağbirçəklik eləyin. Bir böyüklük eləyin. Bu qız küçələrdə qalır. Niyə kimsə zəng eləyib desin ki, sənin gəlininə mən yer verirəm? Çıxırları oradadırlar, baxırlar. Mikrofona. Bu günləri indi həqiqət... Onu... Baxın, görün, siz deyirsiniz ki, Vüsal gəlsin bura. Vüsal gəlsin bura. Sənin evində hadisə baş verir. Arxanın, siz istəyirsiniz ki, gələcəkdə sizin nəvəniz də bax belənçi küçələrdə olsun. Sizin nəvələriniz də sabah evdən qaçacaq, gedəcək. Otur orada, Vüsal. Heç vaxt qaçmaz. Vüsal, al mikrofonu. Bir saniyə, Vüsal. Böyük adamlar böyük təsəyib. Bir saniyə, Vüsal. Bak, görürsən, sizin də evdə belə söz-söhbətlər vardı. Al mikrofonu. O söz-söhbətlərdə anana qarşı səni çevirirdilər, səni anana qarşı. Bəli, mən çevirməmişəm. Mən demişəm. Buyurun. Uşaqlar söz deyib, demişəm, anandır deməkinə o sözü. Nəsə demək istəyirdin mənə? Yolun. Bir saniyə. Bir dəqiqə, Vüsal nəsə demək istəyir, bir saniyə, Vüsal, nədir? Bir də ki, xoş gedən xanımı, o dayını tanıyıram, o dayı Tolikdaydı. Kim? Tolikdaydı o. Aaa, Toliki, hə, tanıyırsan? O dayı Tolikdaydı, bir dəfə mən ona baxmışam, o bir dənə uşağa kömək eləmişdi. Hə, çox sağ olun. Halkar alıb vermişdi o uşağa. Yenə ağladı. Çox ağlayıcı. Mən də çox ağlamışam. Get, yaxşı.
Get görüş. Ay Allah ne. Yazıq uşaq hər dəfə ağlayır. Deyir düşdüyün yeri gəlin. Mən səni çağırım. Gəlin, gəlin. Uşaqlar da o problemdir. Uşaqlar qalıb ortada. Hər kəsə öz keyfi. Mənə də vaxtında çox bəyənmirdilər qohum əqrəbə, amma indi hamısı başıma gəlmiş. Ağlama. Buyur Tolik. Nə deyim, əyim? Heç nə deyə bilməyəcəm. Allah böyüdü, bilmə onu bilirəm. Bu uşağın ağını yer göy götürməz, inanırsın. Bunun heç kimi yoxdur çünki, sığınacaq. Baxın, bax, sizin uşaqlarınızla, nəvələrinizlə belə bir günü ola bilər. Ağlam, otur. Belə bir şey ola bilər. Baxırsınız, Vüsala, neçə gündür orada, buradadır. Nə qədər biz ona yaxşı baxsaq da, xanım. Otur, otur. Ay, sağ ol. Neçə ildən sonra heç hələ evlənmək fikri də yoxdur, deyir mən uşaqlar. Uşaqlar buradadır. Uşaqlar. Uşaqları gətirək bura. Amma xahiş edirəm, uşaqların üzü görsənməsin. Gəlin bura. Gəl bura, Kemalə. Gəl, bə sən ne... Anasan, demirsən mənə uşaqlarımı vermirlər. Gəl bura, Nəzrinim. Oğlanlarını qucaqla. Sən nəniyə niyə baxırsan ki, anon deyil o sənin atan. Sən əvsin, nəniyə baxma gilə, nənə sizi baxır yaxşıdır. Amma nəniyə baxmıyor, uşaqlar nəniyə baxırlar, yox. Ay Allah, necə ağladı? Necə ağladı bu uşaqlar, ay Allah. Gəl, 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 qız necə ağlayır? Esmer ve Kamil'in faciəli hayatı. Çok güzel oldu. Onlar neler itiraf edecek? Az sonra bize danışta. Ay hanım, xahiş edirəm, sakit. Vay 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 vay, necə qaynanasınız siz? Vay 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 vay. Həqiqətən, yəni veriliş reklamlar arasında belə bu qaynana susmadı. Mən altını üstünə baxmışam. Anası gəlmir. Xanım, oğlunun birinci övladlarına baxmısan, Allah canını sağ eləsin. Amma veriliş boyu bax ekspertlər də gördü. O, burada da siz danışırsınız. Reklamda da mən artıq qulağımı belə, həqiqətən də, yəni bu olmaz xanım, bir dəqiqə. Mən sizə bir suala niyə çıxartdıq bura? Məni nahalandırırlar. Xoşqədəm xanım, mən çox üzr istəyirəm hamıdan. Gəlin bir salı bu mövzuya qoşmayaq. Mən xayiş elədim bayaq burada sizin komandadan. Bir sal keçsin, bir dənə hədiyə var ona, keçsin... Arxaya, keç arxaya, orada səni gözləyirlər. Sonra gələrsən, səninlə mən başqa Vüsal obrazında istəyirəm danışım. Keç ora. Olar. Çünki o da bu şeylərdən keçir bir amcı. Çünki Vüsalın həyat təcrübəsi laf çoxdur. Onun danışığından bayaq Vasiflə də biz reklam arasında danışdıq. Onun həyat təcrübəsi çoxdur. O qədər bunları görübsə, mən nənəni də qınamıram. Ananı qınayıram 50-50, atanı da qınayıram, əmini də qınayıram, babanı da qınayıram, ailədə hamını. Amma nənəyə biraz haqq verirəm ki, o üç dənə balanı qanadının altına, kaş ki, ananın da anası, heç olmasa bir dənə uşağı saxı, heç olmasa birini, qızı götürərdi. Oğlanlar belədir ki, oğlandır da, kənd yeridir, gedici, oturucu, kənddə, orada. Heç olmasa bir dənə o qızın nə günahı var, o sabah kimin sevinə gəlin gedici. O qadının bəlkə səbəbi var ki, bir çağırır. Və bunun səbəbi yoxdur, beş dənə adama baxır. Burada mən şəxsim adına danışıram, mən nənənin tərəfindəyəm. Və mən burada açıq deyirəm, heç bir barışıqdan söhbət gedə bilməz. Bəs salam. Mən fikrimi deyim də. Yox, mən razı deyiləm. Fikrimi deyə bilərəm. Buyurun.
Mən deməli hesab eləyirəm ki, bax mən əvvəl dedim ki, mən bu işi götürəcəm və uşaqların deməli atadan alınıb, nənədən alınıb anaya verilməsinə kömək eləyəcəm. Nə olacaq? Amma mən bugün fikirləşirəm ki, Xoşqədəm xanım, hal-hazırda qadın heç yanda işləmir. Evi də yoxdur heç. Evi olmadığı üçün, əlində heç bir vəsaiti olmadığı üçün, valideynləri ona kömək eləmədiyi üçün, biz bu saat uşağı alıb ona versək, onda o uşaqlar bədbəxt olacaq. Hal-hazırda biz təşkil eləməliyik, ana ilə uşaqlar mütəmadi görüşsünlər. Bunlar görüşəndən sonra, o agresivlik aradan qalxandan sonra, xanım işə girəndən sonra, və bir balaca şəraiti düzələ, bəlkə valideynləri deyəcək ki, biz razıyıq, uşaqları gətir, kömək eləyəcək sənə, kömək deməli bir şərait olacaq və ondan sonra mən razıyam ki, məhkəməyə müraciət eləyə və uşaqlarına razı deyiləm. Allah bağışlayandırsa, bəndə heç kimdir. Burada hacı məndən yaxşı bilir. Bəlkə elə bu nənə götürsün, o qızı aparsın. Nə olursa olsun, uşaq anada olmalıdır. Bir, ikincisi, əgər bir qız, bir gəlin, belə deyək, qaynananın üzünə ağ olubsa, qayın arvadının üzünə ağ olubsa, o evdən atılmamalıdır çölə. Atılmamalıdır çölə. Əgər qaynana gəlin prinsipiallığı ailənin qarşılıqlı əks tərəflərinə təsir eləyə bilməz. Qaynananın özünün öz mövqeyi varsa... Ayaq söhbət ağ olmaqdan gedirsə, mən üzr istəyirəm hacıdan, sözünü kəstim bağlı. Ayaq söhbət üzə ağ olmaqdan gedirsə, bu dəqiqə tərəfdarıyam ki, hamımız onun da yerinə gələk, üzr istəyək. Bəli, bəli, bəli. Dəyək qurban olma ayana. Onun yerinə sənənin üzr istəyirik, apar buna sahib çıx, üç balası var. Söhbət tək ağ olmaqdan geyir. Bir saniyə, bir şey deyim də, yəni indi biz bu günləri, mən Şəfiqə xanım qəti şəkildə sizlə razı deyiləm və sizdən xayiş edirəm ki, mən sizdən xayiş edirəm ki, bu anaya, bu xanıma kömək eləyəsiniz. Siz də, mən də çox gözəl bilirəm ki, indi ev verilməməsi üçün boşananda qaynanaların rolları, İncimə ana, mən sizi çox bir ana kimi, bir abicə kimi böyük hörmətim var sizə. Amma heç bir halda o qadın üç uşağından uzaqda qala bilməz. Nədir, nədir ki, sizi sevmir. Sevməlidir, o sizə anası kimi baxmalıdır. Mən onu dəstəkləmirəm. Amma bütün hallarda uşaq anı. Atasız qalan anası yox. Baxın, siz o uşağa baxın. Xayiş edirəm, bir saniyə. Mən bütün ekspertlərimizdən xayiş edirəm. Baxın o uşağa. Baxın, görün o ananın qoynuna necə sığınıqdır. Necə yəni? Amma dünənləri o uşağa elə siz sual verdiniz bizim yanımızda. Uşaq dedi ki, anamı istəmirəm. Dünən deyil olmadı Şəfiqə xanım. Oldu ya, harada saxlayacaq, Xoşqədəm xanım. Şəfiqə xanım, o başqa bir məsələdir. Bir saniyə. Məni də o maraqlandırır. Əgər ev verirsə, gəlsin saxlasın. Ev vermirsə, qanun deyir ki, ev qaynata qaynana xüsusi mülkiyyətdirsə, 228-ci maddənin ona ev çıxın. Həqiqətən arada bəzən sözlərimiz belə. Təsqə xanım, həbsxanada belə uzun illərlə belə məhkum olmuş ananın belə analıq hüququnu əlindən almaq olmur da. Aparırlar onu ora. Yox, nə tə? Aparıb balasını verirlər özünə. Orada dünyaya gətirir. Bir saniyə, mən xayiş edirəm. Baxın, sizdən xayiş edirəm. Çıxın, fikirləşin. Mən sizdən xayiş edirəm. Həyat yoldaşınız da burada, uşaqlar da burada. Kəmaləni buraxmıram. Durun, gəlin. Kəmaləni buraxmıram. Çünki Əsmərlə Kamilin bura studiyaya dəvət edirəm mən, gəlsinlər. Baxın, xayiş edirəm sizdən. Çıxın, fikirləşin. Çünki bu uşaqlar sizindir. Bu uşaqlar sizindir. Bu uşaqlar sizindir, bu uşaqlar. Nəvələr sizindir, balanızdır. Xayiş edirəm, çıxın, fikirləşin. Sizin fikrinizi soruşacaq. Gəlin. Dəhşətdir, dəhşət. Allah haqqı. Belə şey mi olar, belə şey, belə bu... Mən başa düşürəm, Xoşqədəm xanım, siz... Zərəsində kürtağı vardır. Deməli, Əsmər və Kamil bir il, dörd ay öncə əziz tamaşaçılar Türkiyəyə getdilər. Ayağa qalxmaq üçün, yerimək üçün Türkiyəyə getdi Əsmər və Kamil. Bugün onlar bizim studiyamızdadılar. Onlar nə üçün bu studiyaya gəldilər? Əsmər və Kamilin arzusu, ümütləri... Bir az sonra biləcəksiniz və bu arada bizim neçə xəbərlərə ayrılmalıyıq, amma bir neçə dəqiq, üç dəqiqəmiz var. Mən istəyirəm ki, Narınç xanım üçün Kamilə və Əsmərə mənim suallarım olacaqdır. Onlar başlarına gələnləri sizə danışacaqlar.
bir arzuyla gitmiştiler Türkiye'ye. Bugün o arzu gerçekleşecek mi bu stüdyoda? Kamil ve Esmer sizlerin gözü önünde tamaşaçılar ayağa kalkacak mı? Kanalı değişmeyin, dikkatiniz bizde olsun, göreceksiniz. Ve ben istedim ki Narınç Hanım için bura gelen, benim ona milyonların karşısında teşekkürüm var. Vahidi stüdyoya getirin, xayiş edirəm. Vahidi bizim emektaşlarımız stüdyoya getirsinler. Gel. Baxın, baxın kim gəlibdir? Gəlin, gəlin. Narınç xanım, məhz sizin üçün gəlib onlar. Siz həqiqətən də o uşağın danışmasına yardımcı oldunuz. Var, çox psixoloji mərkəzlər var. Söz verirlər, qəşəng ütülü, şüşəli bir çox mərkəzlər var Şəfiqə xanım. Amma bu uşaq o mərkəzlərdən birinə getdi, at çəkməyəcəm. Ona sahib çıxa bilmədilər. Siz ona sahib çıxdınız, danışır artıq. Çox sağ ol de. Gətir, al, məsələn. Əli biraz səsdən narahat oldu. Çox sağ ol, səsdən bəli. Mən sizə təşəkkür edirəm. Çox sağ ol. Mənim öz bacımın, qızının nəvəsidir. Mən çox... Sağ ol, deyəm. O biraz narahat olur ətrafda insanlar. Eşitməsi buranı, hər şey alın. Yıxılacaq. Problem buradaydı, yoxsa bu... Çox sağ olun, danışa bilmirdi, danışa bilmirdi. Çox təşəkkür edirəm. Çox sağ olun, Narınç xanım. Al mətanət, uşağı çölə ver. Minnətdaram. Çox sağ olun. Mən burada görəndə, vaqisimdə doğrudan da çox təəccübləndim, heç bilmirdi. Danışa bilmirdi, bir sözü belə bu uşaq ifadə edə bilmirdi Şəfiqə xanım. Biz nə qədər mərkəzlərə apardıq, amma Narınç xanımın, məhz Narınç xanımın mərkəzi bu uşağı həyata qaytardı. Mən sizi milyonların qarşısında öpmək istəyirəm. Çox sağ olun. Çox sağ olun, çox təşəkkür edirəm. Qeyd edeyim ki, amma müalicəsi davam edir Narınç xanımın yanında. Müalicəsi davam edir. Narınç xanım, çox təşəkkür edirəm. Həqiqətən də, yəni siz mənim bacıma yenidən həyat verdiniz. Çox sağ olun. Çox sağ olun. Mən istəyirəm ki, deyəm ki, Əsmər, mən sənin əlindən tutmaq istəyirəm. Qaldırmaq istəyirəm. Əsmər, ağlama. Ay Allah. Ən böyük arzusu idi, tamaşaçılar, burada, studiyada sizin önünüzdə qalxsın. Yerisin. Qalx, Əsmər. Ay Allah, qurban. Ağ xəbərlərimiz var, xəbərlərdən sonra. Aylar sonra, tamaşaçılar, Kamil və Əsmər Türkiyədən dönüb sizlərin gözü önündədir. Bir az sonra mən onlara yaxınlaşacağım. Ağlama Əsmər. Xayiş edirəm, ağlama. Mən Əsmər və Kamilə söz vermədən öncə, bir az sonra Vüsal studiyaya daxil olacaq və Kemalənin qaynanası son anda gəlinini bağışlayacaq mı? Bir az sonra biləcəksiniz. Mən bir nəfəri istəyirəm, söz verəm. Tamaşaçıların içərisində əyləşibdir. Tamaşaçıların içərisində əyləşib. Gülümsər xanım. Haradadır Gülümsər xanım? Saatlıdan gəlib Gülümsər xanım buradadır mı? Gülümsər xanımı studiyaya mən xayiş edirəm, gəlsin. 80 yaşlı bir nəfər var, sizi bura dəvət etmək istəyirəm, gəlin. Gəlin, zəhmət olmasa. Oğlanları və, buyurun, əyləşin. Övladları onu küçəyə atıbdılar. Elədir mi? Əyləşin. 12 övladın ola, 12 övladın ola Vasif müəllim. 12 övlad səni evində saxlamaya küçələrə atı. Allah belə övladları verməkdənsə verməsin. Lənət eləsin Allah ona. Əsmər, Tolik, buyurun studiyaya. Toliki studiyaya dəvət edirəm mən. Getmişdi, Vüsal üçün çıxmışdı biraz öncə. Yaxşı, o qadın idi, nəsr eləmiş. Toliki dəvət edirəm studiyaya. Vüsal haradadır? Vüsalın orada başımız qarışıq idi. Vüsal haradadır? Vüsal da indi gələcək, amma siz söz verəndə gələcək, hər əkət. Yaxşı, mən xayiş edirəm ki, Vüsal üçün bu studiyaya gələn Pakizə xanımı, onu övladlığa götürmək istəyən Pakizə xanım da studiyaya gəlsin. Pakizə xanım, buyurun studiyaya. Pakizə xanım, hansı rayondan gəlmiş, zəng eləmişdi Pakizə xanım? Göyçay rayonundan. Buyurun.
Vüsala analıq etmək istəyən, 21 yaşında nişanlı oğlunu itirən ana, əyləşin Pakizə xanım. 21 yaşında nişanlı oğlunu itirib Pakizə xanım. Vüsalı bizim studiyamıza görəndə göz yaşları onu boğub. Niyə? Çünki övladı Vüsal onun itirdiyi nişanlı balasına bənzədiyi üçün. Hələ indi bir salı görsə görəcə xoşuna gələcək. Laf deyəcək ki, mənim oğlum uşaqlığına oxşayır. Allah səbir versin. Allah sizə səbir versin. Pakizə xanım. Bax, görürsünüz, biz bir yandan qınayırıq. Deyirik ki, bizdə qaynanalar məsələn. Amma görün, Azərbaycanda necə xanımlar var ki, efirə baxıb, deyir, mən evimi də onun adına keçirdərəm. Heç tanımadan, bu ürəkdən gələn hisslərdir. Belə analara qurban olaq, bizi. Allah hamd olsun. Biz nə deyə bilərik? Bu xanım zəng etdi. Bu xanım söz verdi. Füsal üçün bu studiyaya zəng, yüzlərlə zəng gəldi. Onlarla insan, Londondan, Moskvadan, Azərbaycanımızın müxtəlif bölgələrindən zəng ilə Füsala sahib çıxmaq istəyənlər oldu. Amma bu ana qədər dayısını gözləyirəm mən, hələ də gəlməyib. Onlar sahib çıxmaq istəyirəm dedi. Studiyaya isə bugün səhər saat 10-dan gələn Göyçaydan Pakizə xanım ağlayır. Yalvarıram Füsalı kimsəyə verməyin. Mənim balamına... Ayırmayın məni, mənim balamdan ayırmayın məni, dedi. Xoş qədəm xanım, sən minnətdaram. Siz çox gözəl anası olsun. Mən sizin belə... Vüsaldan danışın. Çox təşəkkür edirəm. Sizə minnətdaram. Allah sizin ucud balalarınızı göndəsin. Vüsal, sizin o 21 yaşlı balanızı əvəz edəcək mi? Valla, mən qoy başıma gələnləri bir danışım. Onu sizə söz verəcəyim. Sizə söz verəcəyim, mən istəyirəm ki, Əsmər və Kamil. Kim mənə kömək eləyəcək? Əsmər, Əsmər, böyük xəyallarla getmişdin. Əsmərim, sizi çağıracaq. Bircə saniyə. Bir saniyə. Əsmər. Bilmirəm, nə ümitlərlə, nə xəyallarla, nə arzularla getmişdik. Nələrlə qarşılaşdıq. Əslində, bəzən həyat o qədər acı gəlir ki, bəzən, bilmirəm, bəzən... Ayağımı unudub, bəzən Allaha o qədər dua edirəm ki, ayağımı unudum bir anlıq, bəzən qanad istəyirəm, uçub göylərə getmək. Ki, o gecə sabaha qədər mən Bursada camidə qaldım. Bəlkə də mənim səmimiliyimə, bəlkə də kimsə içində o səmimiliyi olmayan insanlar inana bilməz. O camidə
Mən nə özüm, nə ailəm üçün heç bir şey istəməmişdim. Əsmər və Kamil üçün o camidə sabaha qədər dua etdim. Sabaha qədər yalvardım. Aldı qucağına məni dərk edər. Kömək edin, yoxsa kömək. Aldı qucağına məni dərk edər. Alkışlayın. Kamil bəs. Bəs Kamil, yüzlərlə zəng gəlmişdi Kamil üçün. Onu atan sevgilisinin acığına, sevdiyi qızın acığına Kamil ayağa qalsın deyənlər vardı. Kamil üçün dua edənlər. Yüzlərlə insan ona yardım etmək istəyir. Sadəcə Əli bəy istəmədi. Mən dedi ona kömək edəcəm. Kamil ən ağır əməliyyatları keçirdi. Əsmərdən fərqli olaraq ağır əməliyyatları keçirdi. İnana bilmirəm, Əsmər gözümün qarşısında ayaq üstə qalıb. Reklamlara çıxın. Ay Əsmər. Ay Əsmər, ay Əsmər, ay Əsmər, o gəlinliyi geyinib belə ayaq üstə qalmanı çox görmək istəyirəm. Hələ biraz bundan da yaxşı olmanı istəyirəm. Olacaqsın, sən güclü qızsan Əsmər. Sən ayağa qalxmağı bacardın, onu da bacaracaqsan, mən buna inanıram. Gəldilər, bizim telefonlara cavab verən əməkdaşlarımız deyir ki, Xoşqədəm xanım, telefonlarımız dayanmır, hər kəs deyir Kamil. Kamil, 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 qalq. Gəl Kamil. Yavaş. Ay Allah, ya Allah. Gəlin, anası gəlsin bura. Görüntülər geçsin. Kamil'in bizim köhnə görüntülərimiz var. Sizlərin sayənizdə ömrünün sonuna qədər sizə minnətdarım. Xoşqədəm. Sizlərin sayənizdə. Sağ olun. Yerin, mən istəyirəm tamaşaçılar baxsın. Nə olar? Bu studiyada ən böyük arzum uydu ki, siz bu studiyaya yeriyərək daxil olasınız. Çəkilin. Kameraların önündən çəkilin. Biz tamaşaçıların önündə söz vermişdik. Düz bir il, dörd ay öncə tamaşaçılar. Mənim daha başqa bir arzum yoxdur. Ən böyük arzum uydu. Əsmərlə Kamil yeriyərək bu studiyaya gəlsinlər. Aman Allahım, nə böyük arzudur bu. Nə böyük istəyimdir ki, mənim gerçəkləşdi. Mən təşəkkür edirəm Əsmərə və Kamilə yardım edən insanlara. Əli bəyə təşəkkür edirəm. Milyonların qarşısında Allahım, yaxşı insanlar. Yaxşı insanlar. Nə yaxşı ki, yaxşı insanlar var bizim ətrafımızda. Nə yaxşı. Vasif müəllim, baxın. O görüntülərə baxın. Mən bu görüntüləri istəmirəm. Əsmərlə daha öncəki görüntüləri. Şahin, xahiş edirəm. Daha öncəki görüntüləri görmək istəyirəm. Ay. Kamil. Sən o qızın acığına bu illəri söz verdin. Veriliş efirdə olmadı. Hər kəs mənə zəng elədi. Açıq etiraf edəcəm. Əsmərin anası da, Kamilin anası da mənə zəng etdi. Vasif müəllim dedi ki, Xoşqədəm, indi bizim, Xoşqədəm xanım, bizim uşaqlarımız belə qaldı. Dedim, yox, mən sizə söz verdimsə, sonuna qədər gedəcəyik. Sağ olsun Əli bəy də, reklam üçün yox, məhz insanlıq üçün sona qədər Türkiyədə rehabilitasiya mərkəzləri çox böyük, baha, böyük pullar gedir əl samaşaçılar. Sona qədər dayandıq üstündə. Efirim də yox idi, heç nədə. Deməli, reklam üçün edilmir bu işlər mənim tərəfim. Bugün xoşbəxtəm, buyurun. Alqışlarla yola salaq. Amma Əsmər və Kamil təkrar, bilirsiniz, 3 ay sonra rehabilitasiya mərkəzinə təkrar getməlidirlər. Yəqin ki, Əli bəy baxır mənə. Mən istəyirəm ki, təkrar bir də Türkiyəyə getsinlər, orada davam etsin. Mən istəmirəm, belə yerisinlər. Gələn dəfə belə gələcəksiniz. Allah qoysa. Qaça-qaça hətta. İnşallah. Mən hətta istəyirəm ki, belə idman da eləyəcəyik bərabər. Mən inanıram ki, bu olacaq. Əsmər, Kamil, sizin gücünüzə inanıram, iradənizə inanıram. İstəyin, Allahdan istəyin, olacaq. Olacaq, əlbəttə. Allahdan istəyin. Alqışlarla yola salıq.
Biz kısa bir anonsa çıkaq. Əsmərlə Kamili biz yola salaq və Vüsal hazırlaşsın. Vüsal'ı övladlığa götürmək istəyən ailə bizə danışa gəldi. O ailə ilə bağlı hansı sirrin üstü açıldı? Az sonra bizə danışda. Vüsal bu studiyaya gəlsin. Vaç mənim çətindir yəni. Ayaqda olan iki insan birdən-birə ayaqlarını itirir, yeriyə bilmir. Allahım kimsəyə göstərsin. Xoş qədəm xanım, bir il, dörd ay, bir xəstəxanada, Türkiyədə bir yerdə olmasın. Türkiyədə bir xəstəxanada, bir yerdə. Təsəvvür Allahın möcüzəsi olsun, bunlar evlənsinlər də. Doğrudan deyil, bir il, dörd ay bir sınaqdır. İnsan bir-birinə öyrəşir, bir yerdə bu ağır, baxmayın, bu çətin sınaqdır. Bizim başımız ağrıyanda bir dərman axtarlıq ki, ay Allah, biz neyin yiyin? Buyur, Vüsalım gəlir. Vüsal gəldi, Vüsal gəldi. Vüsal nəbi özündən böyük padarıqla ilə gəlir. Vüsal, ora qoy. Bura yerə qoy, yerə. Vüsal görün nə qəşən yollarda, görün nə qəşən giyinib. Ağlayacağım. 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 Bayağı mənə deyir ki, o hədiyələr hamısı mənimdir. Deyirəm ki, hamısı sənimdə olar. Bilirsiniz, biz də çətinliyi görmüşük. Biz də, atamız bizə uşaqlıqdır. Qeyd eləyim ki, polik belə bu aradaca vaxt atdı, baxın, görün. Necədir bir sual? Gözəl. Alqışlayaq. Təşəkkür edirəm, polik. Özdəki bir dənə ilə kifayətlənməyib. Orada çox şey var. Orada onların hiç göstərmək ihtiyacı yoxdur. Çox şey var, baxın. Şükasından tutmuş hər şey var. Yox, onu göstərir. Biz bunu bilirsiniz, xoş görəm xanım. Hər şey, təşəkkür edirəm. Əslində, bəzi insanlar şəbəkələrdə yazırlar ki, elədiyinizi reklam edirsiniz. Mən bunu burada görmüşəm. Mən pis şeyi təbliğ eləmirəm. Mən yaxşılığı təbliğ edirəm. Allahın da bu xoşuna gəlir. Mən onu sevindirirəm. Qoy, bir şeydir, bir şeydir, bir şeydir, bir şeydir. Qoy, belə deyəm. Bəli, qocalar evlə gedirlər, çəkdirirlər, deyir reklam üçün. Ya, cəmaat belə deyir. Nə bilim, uşaq evlə gedirlər. Tolik bugün sağ olsun. Bir nə qədər ona paltar, neçə dəst paltar alıb. Mən isə deyirəm ki, bəli, eləyin siz də reklam edin. Biz, o, bilirsiniz, o, bizim gəncimizdir. Biz buna bu günləri ruh verməliyik. Baxın, bayaqki uşaqları gördünüz də, iki dənə uşaqlardır, onlar da oxuyurlar. Amma bu həyata, bu günləri, bu öz-özünə gelib deyəcək ki, deməli, mən də kiməsə lazımam. Bax, bugün o xanıma o lazımdır. Xanım, haradan gəlmişsiniz? Göyçaydan. Göyçaydan gəlib. Mən bayaq heç bilmirdim xanım oradadır, mən Vüsalətdim. Mən müğənni döyürəm. Mən bu xalqın çörəyini yiyirəm. Xalqın, Vasif də, biz də bu xalqın çörəyini yiyirik. Çünki onların şad günlərində yanlarındayıq, müğənnilərimizdən qazandığımız puldur. Və hər bir müsəlman, hacı birini mən burada açının yanında dinlə danışmıyorum, biz qazandığımızın bəlli bir miqdarını, kimi ehtiyacı olunan xərici, fitrə kimi yox, bu bizim borcumuzdur. Çox təşəkkür edirəm. Amma, mən o uşağa dedim ki, mən sənə, o birisi müğənnilər kimi yalandan gəlim efirdə ki, 18 yaşına baxacağım, yox. Sənin hələ ki, 3 ay öz öhdəmə götürürəm təhsilimi. Sənə müəllim tutacaqam, harada yaşasın, rayonda da olsun. Sən 3 ayda, çünki yazmağı, pozmağı yoxdur, yazıb poza bilmir. Yazıb pozmağı öyrənəndən sonra, indi görək o xanımı seçəcəksə, gedəcəksə yanına, Vasiflə biz söz vermişik, gedəcək rayona, icra hakimiyyətinə xayiş edəcək ki, məktəbə onu qəbul edəsinlər. Onun formasında hər şeyini də alacaqam. Telefon da alacağım ona, ama okusun. O hanıma da yaxşı evlad olsun. Təhsil, təhsil, bundan başqa çok teşekkür ederim Tolik. Çok minnettarım, əziz tamaşaçılar. Deməli, biz Narınç xanımın psixologiya, deməli, o mərkəzi ki var, o mərkəzdə çox uşaqlar gedir, çox sağ olsunlar ki, yəni, hətta indi biri gəlibdir bizə, mən, vaxtımız çox azdır, o uşağı gətirə bilməyəcəm bura, bizi efirdə görübdür, mənim bacımın nəvəsini, gəlibdilər bura ki, biz də Narınç xanımın mərkəzinə getmək istəyirik, mən xahiş edirəm Narınç xanımı, onlar çöldə gözləyirlər sizi. Ola bilsin ki, sabahları mən onları efirə dəvət edəcəm, amma bugün vaxtımız çox azdır, dəvət edə bilmirəm. Yaxşı olardı ki, Vüsal üçün qeyd eləmək istəyirəm. Vüsal üçün də mən istəyirəm ki... Qərarı hələ tələsməsin, qoyun biraz özünə gəlsin, Vüsal toparlanır. Məncə də. Gəlsin, 1-2-3 gün qalsın rayonda xanım gildə. Yox, hələlik biz bilmirik, xanım öz həyatını danışmalıdır. Biz bilməliyik ki, Vüsal hara gedir və Vüsalın böyük dayısını gözləyirəm bu ana qədər studiyada. Çünki o yeni səhifənin açılmasında dediyim kimi, Vüsalın dayısı burada olmalıdır. Mən istəyirəm Kəmalə xanımın qaynanası studiyaya gəlsin. Mən yenə də deyirəm, Şəfiqə xanım, biraz öncə siz dediniz ki, bir neçə ailənin dağılmasına, ailəni dağılmasına o qadın kiminsə ailəsini dağıtmayıbdır. Siz qaynını deyirsiniz, qaynı ona görə evi dağılıbdır ki, bu xanımın qızılları evdən götürülüb əziz tamaşaçılar.
Və bunun üçün də polisə müraciət olunubdu, iş gedibdi, həbs olunubdu. İndi bu ev dağıtmaqdır Şəfiqə xanım, yox. Mən şəxsən övladların anaya verilməsinin tərəfindəyəm. Nə olursa olsun, uşaqlar ananın yanında böyüməlidir. Siz təşəkkür edim, sözümü yerə salmadınız. Bu uşaqları verirsiniz mi anaya? Yox, mən verə bilmərəm, atası var. Bu uşaq mal deyil, əşya deyil. Əslində, nənə söz sahibi deyil, Xoşqədəm xanım. Nənə söz sahibi deyil, axı ata deməlidir. Bir de ki, anadan uşaqlar alınmayıb ki, siz deyirsiniz ki, verirsiniz ki. Alınmayıb, ana bu dəqiqə polisə gedib, siz ki, mən uşağımı sizə verəcəklər. Bir saniyə, xanım, vaxtımız çox azdır. Denişiyorlar. Ana əlindən bənim yazıb ki, analıqdan etiraf edirəm. Yazmayıb ki, və salam. Xayiş edirəm, xanım, buyurun. Mən Xoşqədəm xanım. Bizim vaxtımız çox azdır, Şəfiqə xanım. Ama uşaq necə ağlayır? Baxın uşağa, baxın uşaq anadan ayrılmaq istəmir. Yox, bir kəlmə sözü. Bəs 10 yaşındakı uşaq da... Siz uşaqları almayın, xanım. Almayın. 3 yaşında uşaq istərin gizlədə bilmir. Bir saniyə, bircə şey deyim. Siz o uşağı almayın, o körpənin göz yaşlarını görmürsünüz. Mən uşaqsız uşaq. Bir saniyə. Hayatımla. Çox təəssüf. Əslində uşaqlar ana ilə qalacaq, ana ilə də qalmalıdır. Amma ana özünə bir şərait eləsin. Nənə qanun qarşısında söz sahibidir, nənədir, ata deyə bilər. Mən Şəfiqə xanım, mən bu məsələdə Kəmalənin yanındayım, sonuna qədər də gedəcəm, uşaqların yanında olmalıdır ana. Bəs uşaqlar öz ambisiyalarınızın qurbanına çevirdiniz. Baxın Büsala, dayı, əmi, bibi, heç kimi yoxdur, kimsin sahib çıxmır. Nəyə görə bugün Pakizə xanım gəlib deməlidir, mən övladlığa götürürəm onu, niyə? Hanı onun qohumları, hanı dayı? Səninən uşaqları alıblar. Xayişə xanımdaydı, uşağı gətirib verib də anasın. Bir saniyə, xayiş edirəm, bir kupletini oxu. Bir kupletini. Sakitlər, mən o məsələni buraxmayacam onsuz da. Hə, ikisi də rəhmətə gedib. Oğlumu mətkədə də görmədim. Bəcə 11 əlini görəm. Əl uzadır mənə qəbirdən, elə bir ancaq bir əlini. Mənə ana kömək elə. Qoyma mənim qanım yerdə batsın. Mən indi, bir saniyə, siz indi. Bu, Vüsalı, ona uşaqdınız mı bura gəldiniz? Yoldaşım Şəkər qəstəsi, inan da kirimiz ki, o mənim eləm ki, oğlumu körpəliyini oxuyur. İndi götürmək istəyirsən. Bəli, bəli, mən imən ona görə gəlmişəm. O oğlum, Rizvan adı oğlum var, yalvarım, anam, qurban olun, gələndə onu gətir, ha, gətirməmiş gəlmə. İnan Allaha. Siz təkcə öz övladlarınıza baxmırsınız, həm də bir şəxsə baxırsınız, kimdir o? Mən anasız, atasız, nənəsi baxırdı, o da öldü. Təzəliyinə rəhmətə gedib, qalmışaq küçələrdə. 10 gündür mən onun evimdə sağlayıram. Hər bir şey, yeməyin içmək halal xoş olsun. Mən o gün zəng gələyəndə telefonda qayıt edək ki, Pakisə xala, indi uşağı gətirdən sonra mən qapıdan çıxardarsam, deyirəm, ayə bala, mənim ürəyimdə hamıza yer var. Ona söhbətdir. Xoşqədən qalın, inan. Genişdir. Bakının mərkəzində olurlar, bir dənə özlərini dil tapmırlar. Bu nümunə deyir bu insan. Oğluna, deməli, Pakizə xanım oğluna bir şeir yazıbdır ki, bizim əməkdaşlarımız onu bugün işidərkən, yəni, oxuyun, oxuyun. Tez-tez gəlirsən yuxuma, əziz oğlum. Məndən kömək istəyirsən, qurban olum. Əllərini mənə tərəf uzadaraq, bu həyata sən ömürlü göz yumaraq, ana, mənə kömək elə sən deyirsən. Məzar yaman soyuq imiş, bu soyuqa dözəmmirəm. Ayaqlarım qırılıbdır, torpaq atda gəzəmmirəm. Torpaq yaman ağır imiş, yüzüm çatmır, taqətim yox. Ana, apar mənə burdan. Burada əzab əziyyətim çox. İçdi qalbimdə quşum. Kimsə anlamıyor. Bu ana qədər dayını gözləyirəm, hələ də gəlməyib. Sənə sual verirəm, sənə bu övladlığa götürəm bu qadının. Qəbul eləyirsəm, onun yetmək istəyirsəm onu. O hələ bilməzdir, o hamıya hədiyəri, yox, Xoşqədəm xanım, o hamıya hədiyəcək, mən də desəm ki, gidin, mənim gedəcək, yox. Yox, yox, Vüsal elə oğlan deyil, o mənə həmişə həqiqəti deyir. O, mənə həmişə həqiqətidir. Bir iki gün Vüsala vaxt verəyim. Yox, Vüsal bugün nə deyəcəksə, bilin ki, içindən keçəni deyəcək. Bilmir də, yox, zorlamayın. Yaxşı, onda bizim Vüsala bugün vaxt verək, həm də dayısını gözləyək. Hə, Vüsal? Dayısını, dayısın niyə ki? Xoşqədəm xanım, dayısın niyə? Allah
sabah biləcəyik. Sabah biləcəyik ki, Vüsal Pakizə xanımı qəbul etdi mi? Nələr oldu əziz tamaşaçılar? Pakizə xanımın başına gələn o dəhşətli olayı, onun həyat hekayəsini sabah burada biləcəksiniz və Vüsal Pakizə xanıma ana deyəcək sabah olacaq. Hələlik.